Amerika Kubokunda 2024-cü ilin final qarşılaşması keçirilib. Qalibi müəyyənləşdirəcək maçda Argentina və Kolumbiya yığmaları üz-üzə gəliblər. Miami şəhərində təşkil olunan görüşün əsas vaxtında qapılar önündə qol vəziyyətləri yaransa da hesab açılmayıb. Bu səbəbdən əlavə 30 dəqiqə oynanılıb. Burada isə Albiceleste Kolumbiyalıların müqavimətini qıra bilib. Lautaro Martinez'in 112-ci dəqiqədə vurduğu qoldan sonra üstünlüyünü qoruyan Argentina millisi ardıcıl ikinci, ümumilikdə isə 16-cı dəfə Amerika Kubokunun qalibi olub. 23 ildən sonra ilk dəfə finala yüksələn Kolumbiya kollektivi isə gümüş medallarla kifayətlənib. Əlavə edək ki, bu qarşılaşma həm də Argentina yığmasının liderlərindən Angel Di Maria üçün əlamətdar olub. Millinin heyətində 145 maçda 31 qolun müəllifi olan Angel final oyunundan sonra seçmə komandadakı karyerasını sonlandırıb.